Azərbaycan Xalq Cumhuriyyəti Parlamentinin Müstəqillik Fraksiyasının üzvü, Azərbaycan Xalq Cumhuriyyətinin ilk General Hərbi Naziri Səməd bəy Mehmandarov. Səməd bəy Sadıq bəy oğlu Mehmandarov 16 oktyabr 1856-cı ildə Lənkərandan adam olub. Əslən Şuşalı olan Səməd bəy Mehmandarov 16 yaşında Peterburqda yerləşən 2-ci Konstantinovka Artilleriya Məktəbinə daxil olur. 1875-ci ilin dekabrında məktəbi bitirən Mehmandarov Batborçik rütbəsi almış və 3-cü dərəcəli Müqəddəs Stanislav ordeni ilə təltif edilmişdi. Səməd bəy 1890-cı ildə kapitan rütbəsi almış, 1891-ci ildə isə 2-ci dərəcəli Müqəddəs Stanislav ordeninə layiq görülmüşdür. 1894-cü ildə hərbi komandanlığın əmri ilə Varşava hərbi dairəsinin sərəncamına verilir. 1896-cı ildə 2-ci dərəcəli Müqəddəs Anna ordeni ilə təltif edilir. 1898-ci ildə Batpolkovnik rütbəsi alan Mehmandarov Zabalqaliya Artilleriya Diviziyasının komandiri təyin edilir. O illərdə diviziya Manchuriyada yerləşirdi. 1900-1901-ci illərdə Çində İxetuan üsyanının yatırılmasında iştirak edir. Qeylunqaziyan əyalətinin mərkəzi üsyançı şəhər Sisikaranı mühasirəsi zamanı mühasirəyə rəhbərlik edən Renekamp Mehmandarovun batareyasına şəhərin cənub qapısından çıxmaq istəyən üsyançıları məhv etmək əmri vermişdi. Silahsız üsyançılara atəş açmaqdan imtina edən Səməd bəy Mehmandarov çinlilərin başları üzərindən bir neçə atəş açıb üsyançıları şəhər divarları arxasında gizlənməyə məcbur edir. Üsyan yatırıldıqdan sonra 1901-ci ildə Mehmandarov Polkovnik rütbəsi və 3-cü dərəcəli Müqəddəs Vladimir ordeni, eyni zamanda üzərində qəhrəmanca fərqlənməyə görə sözləri yazılmış qızıl qılınc alır. 1904-cü ildə yanvar ayının 26-sında gecə yarısı Yaponlar Rusların Port Arthur limanında dayanan eskadrasına hücum edib Retvizan, Sesarevis zirehli gəmilərini və Pallada kreyserini yandırırlar. Beləliklə də Rus-Yapon müharibəsi başlayır. Həmin günün səhəri 48 yaşlı Mehmandarov 3-cü Sibir Atıcı Topçu Diviziyasının komandiri təyin edilir. Bu, quru qoşunlar komandanı General-Mayor Roman Kondratenko'nun əmri idi. Kondratenko Mehmandarovun bacarığına bələd idi. Ona görə də onu Şərq cəbhəsinin rəisi təyin edir. Bura Port Arthur müdafiəsində ən mühüm cəbhə idi. Yaponlar ən güclü qüvvələrində bura yetmişdilər. Yaponlar arası kəsilməz bombalar yağdırırdılar. Topçuların əməliyyatında bacarıqla rəhbərlik edən Mehmandarov haqqında Şıxlinski yazırdı. Oktyabrın 14-də qala top atəşinə tutulan zaman Səməd bəy Mehmandarov mənim mövqeyimə gəldi. Həmin mövqe Yaponlar tərəfindən 11 düyməli toplardan 37 mm'lik hırda dəniz topuna qədər müxtəlif toplarla atəşə tutulmuşdu. Bu zaman Mehmandarovun yaxınlığında 6 düymə top partladı və yerdən qalxan qara palçıq onun üstünə sıçradı. Amma yaralanmadı. Mehmandarov buna əsla əhəmiyyət verməyərək böyük bir soyuqqanlılıqla cibindən ağ dəsmalını çıxarıb təzə paltosunun üzərinə sıçrayan palçığı silməyə başladı. Dekabrın ilk günlərində Yaponlar qalaya 2 ağır zərbə vurur. Güclü müdafiəyə baxmayaraq onlar qalanın bir neçə mühüm fortunu tutur. İkinci ağır zərbə dekabrın 2-sində olur. Komandan general Roman Kondratenko həlak olur. Onun yerinə zəif olan Aleksandr Fok komandan seçilir. Nanşan döyüşündə o geri çəkilir və polkovnik Nikolay Tretyakova kömək edə bilmir. 16 gün sonra Yaponlar Drakonovi Hrebet dağını ələ keçirirlər. Qalanın qorxaq komendantı general Stelles qalanı təslim etmək istəyir. Bir neçə zabit buna razı olsa da Mehmandarov və yanındakılar bununla razılaşmırlar. Onlar hələ də döyüşə biləcəklərini deyirdilər. Lakin Stelles onlara qulaq asmır və qarnizona təslim olmaq əmr edir. Qala təslim olur. Yaponlar şərt qoyurlar ki, zabitlər bir daha Yaponiyaya qarşı müharibədə iştirak etməyəcəklər. Əgər buna razı olsalar, onlar Rusiyaya qayıdacaqlar. Stelles və ətrafındakılar öz dillərindən belə bir yazılı iltizam verir
Lakin Mehmandarov buna razı olmur. Buna görə də o əsir alınıb Yaponiyaya aparılır. 1906-cı ildə Portsmouth müqaviləsi bağlandıqdan sonra Rusiyaya qayıda bilir. Əsirlikdən qayıdan kimi 7-ci Şərqi Sibiriya Artilleriya Brigadasının komandanı təyin edilir. 1908-ci il Mehmandarov üçün uğurlu olur. General-leytenant rütbəsi alan Mehmandarovun həmin ilin noyabrın 18-də bir oğlu dünyaya gəlir. Birinci Dünya Müharibəsində General Mehmandarov bir neçə uğurlu əməliyyat yerinə yetirir. Bunların ən mühümü isə Lots əməliyyatı idi. Alman General Mackenzie'nin qoşunları İvan Qorodu alıb sürətlə Lots şəhərinə hücum etdi. Rus qoşunları geri çəkilməyə məcbur oldu. Mackenzie onları mühasirəyə almaq istəyirdi. Mehmandarovun 21-ci Piyada Diviziyası, 81-ci Abşeron, 82-ci Dağıstan, 83-cü Samur və 84-cü Şirvan polklarından ibarət idi. Korpus komandarı Mehmandarovdan vəziyyəti soruşmaq üçün ona zəng edir. Mehmandarovun cavabı isə qısa olur. Vəziyyət ağırdır, hücumə keçirəm. Mehmandarovun diviziyası sürətlə irəliləyən almanlara ağır zərbə endirib geri oturdur. Bununla həm Mackenzie'nin planını puç edir, həm də qaçan iki rus ordusunu mühasirəyə düşmək biabırçılığından xilas edir. Bu müharibədəki qələbələrinə görə Mehmandarova tam artilleriya generalı rütbəsi verilir. 1917-ci ildə Rusiyanın bütün hərbi ordenləri, eləcə də İngiltərə, Fransa və Rumıniyanın bir neçə ordeni ilə təltif edilmişdi. 1917-ci il Burjuva İnqilabı zamanı o, aprel ayında istifaya çıxır və Vladikavqazda sakit həyat sürür. 1918-ci il oktyabrın 30-da Mudros müqaviləsinin şərtlərinə görə müharibədə məğlub olan Osmanlı Azərbaycanda olan qoşunlarını geri çağırır. 1918-ci ilin noyabrın 1-də Azərbaycan Xalq Cümhuriyyəti hökuməti hərbi nazirliyini bərpa etməyə məcbur olur. Mehmandarov ilk hərb naziri Fətəlxan Xoyskinin müavini təyin edilir. 1918-ci il dekabrın 26-da hərb naziri təyin edilir. Mehmandarovun qarşısına mühüm şərt qoyulur. Milli ordunu qurmaq. Mehmandarov Ferrariliyin qabağını almaq üçün 1919-cu il fevralın 25-də xalqa çıxış edib, insanların orduya cəlb olunması üçün əlindən gələni edir. Birinci Dünya Müharibəsindən qayıdan azərbaycanlılar da Mehmandarovun ətrafında toplandılar və beləliklə qısa zamanda 30 minlik ordu qurmağa nail oldu. Lakin 1918-ci ilin noyabrın 17-də Müttəfiq Dövlətlər adından Bakıya daxil olan İngiliz Qoşunları Komandanlığı Azərbaycan Xalq Cümhuriyyəti Hərbi Qüvvələrinin o cümlədən Hərb Nazirliyinin Bakıdan çıxarılmasını tələb edir. Beləliklə, Nazirlik Gəncəyə köçürülür və 1919-cu ilin ortalarına kimi orada fəaliyyət göstərir. Gəncədə Mehmandarovun təşəbbüsü ilə Hərbiyyə Məktəbi, İstehkamçılar Məktəbi, Şuşa Hərbi Feldşer Məktəbi açılır. 1919-cu ilin yazında İngiliz hərbi hissələri Azərbaycanda olduğu dövrdə Hərb Naziri Mehmandarov Azərbaycan Xalq Cumhuriyyəti Hökumət Başçısı Nəsib bəy Yusif bəyliyə göndərdiyi rəsmi məktubu da bildirir ki, İngilislər Azərbaycanda talan edir, kəşfiyyat işləri aparırlar. Buna etiraz olaraq Mehmandarov İngilislərin Birinci Dünya Müharibəsində ona verdiyi ordenləri qaytarmağı Azərbaycan hökumətindən xahiş etmişdi. Çar Rusiyasını yenidən bərpa etməyə çalışan Denikin qoşunlarının hücum təhlükəsinin qarşısını almaq məqsədi ilə Bakı ətrafında və şimal sərhəddi boyunca güclü müdafiə sisteminin yaradılması, Lənkərandakı separatçılığın aradan qaldırılması üçün planlaşdırılan döyüş tapşırığının icrasının təşkili, 1920-ci il martın sonlarında Qarabağa erməni təcavüzünün qarşısının qətiyyatla alınması Mehmandarovun hərb naziri kimi fəaliyyətinin dəyərli nəticələri idi. Sovet işğalından sonra Mehmandarov vəzifəsindən istifa verdi. Azərbaycanın müstəqilliyinə qənim kəsilmiş qüvvələr onu Gəncə üsyanının təşkilində günahkar bilərək 1920-ci il iyunun 4-də Əliyağa Şıxlinski ilə birlikdə həbs etdilər. Yalnız Nərman Nərmanovun işə qarışmasından sonra
Mehmandarov Bolşevik terrorundan xilas oldu və Aliağa Şixlinski ilə birlikdə bir il Moskvada yaşamaq məcburiyyətində qaldı. Mehmandarov 1921-ci ilin yayında Bakıya qayıdaraq Xalq Hərbiyyə və Bəhriyyə Komissarlığında işə düzəlmiş, 1924-28-ci illərdə Birləşmiş Komandirlər Məktəbində müəllim işləmişdi. 1928-ci ildə Səməd bəy Mehmandarov səhhətinə görə orduda xidmətdən təxris olunmuş və ona fərdi dövlət təqaüdü verilməsi müəyyən edilmişdi. Mehmandarov rus, türk və fars dillərini yüksək səviyyədə bilirdi. Ömrünün son 3 ilində İslam tarixi və fəlsəfəsi ilə məşğul olmuşdu. 12 fevral 1931-ci ildə Bakıda vəfat edib, Çəmbərkənd qəbristanlığında dəfn edilmişdi.